Azərbaycanın milli qəhrəmanı, Qarabağ müharibəsi şəhidi Mehdiyev Fazil Umudoğlu 20 avqust 1966-cı ildə Laçın rayonunun Ələkçi kəndində anadan olmuşdur. O, körpə olarkən ailəsi Ağdamın Abdal Gülablı kəndində köçmüşdür. 1983-cü ildə məktəbi burada bitirmişdir. 1984-86-cı illərdə hərbi xidmətdə olmuşdur. Qarabağda baş verən hadisələr Fazil Mehdiyevi çox narahat edirdi. O, 1990-cı ildə Ağdam rayon daxili işlər şöbəsində yaradılmış polis batalyonuna yazılır. Tezliklə onun səsi ən qaynar döyüş meydanlarında eşidildi. 1991-ci il Qaradağlı kəndində ağır yaralanan Fazil azacıq sağlanan kimi cəbhəyə qayıdır. Fazil 1991-ci il avqust ayında erməni işğalçılarına məxsus Niva markalı avtomobili ələ keçirib polis idarəsinə təhvil vermişdi. 1991-ci il sentyabrın 23-dən 24-nə keçən gecə ermənilər Abdal Gülablı kəndinə hücum etmişdilər. Fazil dostu Salihlə maşına minib döyüşə tələsir. Ağdama gələn yolda pusqu quran ermənilər onları atəşə tuturlar. Fazil bu döyüşdə faciəli sürətdə həlak olur. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Mehdiyev Fazil Umudoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Ağdam rayonunun Qarağacı qəbirstanlığında dəfn edilib. Bakının Nəsimi rayonundakı büstü qoyulub, Səbai rayonunda isə adına küçə var.